ABŞ prezidenti Donald Trump'ın xüsusi nümayəndəsi Marshall Billingsley ölkəsinin Rusiyaya qarşı növbəti ultimatumunu açıqlayıb. Qeyd olunur ki, Marshall Billingsley Kommersant nəşrinə müsahibəsində Rusiyanın ABŞ tərəfindən irəli sürülmüş strateji hücum silahlarının ixtisarına dair təklifini qəbul etməyə çağırıb. Billingsley'nin sözlərinə görə Rusiya o addımı indi atmasa, Donald Trump'ın yenidən prezident seçilməsindən sonra bu imtina Moskvaya baha oturacaq.